Elhamdülillah və salatu və selamu alə Rasulillah və alə alihi və ashabihi və mən ihtədə bihudə əmmə ba'd. Və biz davam edirik Şeyx Abdurrazzaq Həfzahullahın İmanın Təzələnməsi adlı kitabına, oxunuşuna. Və axırıncı dəfə qalmışdı biz imanı zəiflədən amillər. İmanı zəiflədən daxili amillər və Şeyx ikinci imanı zəiflədən qismə keçdi, o da xarici amillər barəsində danışır. Və buyurur ki, الأسباب المؤثرات الخارجية التي تؤثر في الإيمان بالنقص تتلخص في ثلاث عوامل. İmanı zəiflədən xarici səbəblərə gəldikdə isə, imanın naqislərdən xarici səbəblərə gəldikdə isə, insanın imanına təsir edəcək xarici səbəblərə gəldiksə, bu buyurur ki, Şeyx, bu üç şeylə xülasəsi üç şeydən ibarətdir. Bu üç şeydir əsas səbəbləri. Ən birisini buyurur ki, əş-şeytan, şeytandır. Və huvə əxtaruhə və əşədduhə dararan. Deyir, o ən təhlükəsi və ən şiddətli zərər verənidir. Fəş-şeytan huvə ələddül ə'dəl insan. Deyir, şeytan insanın ən təhlükəli düşmənidir. Qalallahu Teala. Allah Subhanahu taala buyurur: "İnne şeytane lekum aduvun fetteğizuhu aduven innema yed'u hizbehu liyekuna min ashabis sa'ir." Allah Subhanahu taala insanlara xitab edərək buyurur ki, həqiqətən şeytan sizin düşməninizdir. Onu düşmən olaraq götürün. Şeytan sizi öz pis fikirlərinə tabe olmağa və Allaha küfr etməyə çağırır. Hətta sizin axır sonunuz o da cəhənnəmə düşmək olsun deyə. Və həmçinin Allah Subhanahu başqa ayədə bu şeyx buyurur ki, "Və qad həzzərənə Rabbuna minhu əşəddə təhzir." Allah Subhanahu taala bizləri çox güclü bir şəkildə təhzir etmişdir şeytana uymaqdan. Və başqa ayədə Allah Subhanahu taala buyurur ki, "Ya eyyuhellezine amenu la tettabi'u xutuvatiş-şeytan və men yettabi' xutuvatiş-şeytani fe innehu ya'muru bil-fahşa vel-munkar." Allah Subhanahu buyurur ki, iman gətirənlər, Allaha iman gətirən, Allahın şəriətinə iman gətirənlər, şeytanın yollarına tabe olmayın. Sizə batili bəzəyərək göstərdiyi yollara tabe olmayın. Kim şeytanın yoluna tabe olarsa, şeytan ona pis sözləri və pis əməlləri və pis hərəkətləri öyrədər. Şəriətə müxalif olan işlər öyrədər. Şeyx buyurur ki, وَمِنْ مَظَاهِرِ خَطْرُهُ أَنَّهُ يَجْلُزْ لِلْإِنسَانِ كُلِّ طَرِيقٍ فِي كُلِّ طَرِيقٍ. Deyir, onun da şeytanın pis təhlükələrindən təzahür edənlərindən biri də odur ki, insanın bütün yollarının üzərində oturur. سَوَاءً كَانَ هَذَا الطَّرِيقُ طَاعَةً لِلَّهِ وَقُرْبَةً أَوْ كَانَ الطَّرِيقُ فِي مَعْصِيَتِهِ. İstərdir bu yol Allaha itaətdə olsun, Allaha yaxınlaşdıracaq bir əməl olsun və istər də asiliklərdə, asillik yollarından bir yol olsun. Kəmə əxbaranəllahu subhanahu aniş-şeytan ənəhu qal. Necə ki, Allah Subhanahu şeytan barəsində bizlərə xəbər verərək buyurur. Və əq'udənnə ləhum sıratəkəl müstəqim. Thumma la'atiyannahum min bayni aydihim və min xalfihim və an aymanihim və an şəmailihim və la tecidu əksərahum şakirin. Şeytan Allah Subhanahu deyir ki, onların bütün yollarının, Adəm evladının bütün yollarının üzərində oturacağam. Hətta onları sənin sıra doğru yolundan assınlar deyə. Necə ki, mən azmışam onların atalarına səcdə etməyə, Adəm Aleyhisselama səcdə etməyə, necə ki, mən azmışam, onları da azdıracam sənə haqq yolundan getməsinlər deyə. Və bütün tərəflərdən onlara yaxınlaşacam. Bütün yollarla onlara yaxınlaşdıracam. Hər tərəfdən. Hərdən onlara şeytan axirət barəsində zahidləşdirək, axirət barəsində, axirət əməli tərk etməklə və hərdən də dünyaya bağlanmaqla və onlara şübhələr atmaqla və şəhvətlər atmaqla və onlara şəhvətləri onlara gözəl göstərməklə, hətta onların çoxu şükür edən olmasın deyə.
Həmçinin küfrü onlara sevdirəcək. Şeytan yəni küfrü bizlərə sevdirəcək. Şeytan deyir ki, mən bütün onların yollarının üzərində oturacam, haqq yolu üzərində oturacam və onlara ağracam, pisləkləri örgədəcəm, haqq yoldan onları uzaqlaşdıracam. فَأَمَّا طَرِيقُ الطَّاعَةِ وَقُرْبَةِ فَإِنَّهُ يُثْبِتُهُ عَنْهَا. İnsan necə, yəni şeyx buyurur ki, itaət yoluna gəldikdə, Allaha yaxınlaşmaq yoluna gəldikdə isə o insanı, mömini həmin əməldən saxlayır. Necə saxlayır? Sonra edərsən, tənbəlləşdirir bir növ mömini. Mömini həvəssiz edir həmin itaətə qarşı, öz vəsvəsələri ilə. Həmçinin asilik yoluna gəldikdə isə mömini həvəsləndirir. Onu etmək üçün, onu tez yerinə yetirsin deyə mömini həvəsləndirir. فَهُوَ مِنْ أَخْطَرِ مَا يَكُونُ عَلَى الْإِيمَانِ. Və bu da imana qarşı ən təhlükəli olan bir işdir. قال ابن القيم رحمه الله وهو يضرب مثلا عجيبا لهذا الشيطان مع الإنسان قال فيها. İbn Qayyim rahmetullah insanın şeytanla olan halı barəsində çox təəccübləndirəcək bir misal çəkir. Və buyurur ki, İzə aradda lizəlik, məsələn, mutabiqan, sən deyir, açıq, aydın bir dəlil görmək istəyirsənsə, yəni şeytanın səni azdırması barəsində tam tətbiqli bir dəlil görmək istəyirsənsə, fəməsəluhu məsəlu kəlbin cəin şədidil cəv. Deyir, onun misalı, şeytanın misalı dəhşətli aclıq içərisində olan bir itin misalıdır. Bir it kimidir. Dəhşətli aclığın içərisində olan bir it kimidir. Və beynəkə və beynəhu ləhmun əv xubz. Və səninlə o ac itin arasında ya bir parça ət, ya da bir parça çörək var. Və huvə yətəəmməlukə və yarakə lə tuqavimuhu. Və o sənə nəzər salır, sənə gözətləyir ki, ona qarşı çıxmayasan, ona qarşı güc göstərməyəsən. Və huvə aqrabu mink, o sənə daha yaxındır. Və əntə təzturuhu və tusihu aleyhi və huvə yəbə illə təvəhhüm aleyh. Sən onun üstünə qışqırırsan, sən onu ondan uzaqlaşdırırsan, lakin o yenə də ondan əl çəkmir. Yenə də sənə üzərvəy, sənin ətrafında fırlanır ki, ona yetişsin, həmin çörəyə, həmin ətə yetişsin. Və qarratu aləmə beynədik, o sənin əlində olana, sənin arxa tərəfindən hücum edərək götürməyə çalışır. Yəni, şeytanın misalı belədir. Az itin misalı kimidir. Sən onu nə qədər qopsun da, nə qədər onu tələsin də, nə qədər onun üstünə qışqırsan da, yenə o səni hilə edərək, alladaraq, dəfələr onu uzaqlaşdırır, yenə də o sənin yanında olanı alıb getməyə həris olur. Hətta arxa tərəfdən də belə gəlib onu qapır, qaçır. Və şeyx buyurur ki, Muradu rahiməhul bihəzəl misal təvdu himmədil xatrı şeytan aləl-insan. İzə ləm istəz billəhi min şərrihi. Şeyx buyurur ki, İbn Qayyim rahiməhallahın istəyi, muradı odur ki, bu şeytanın necə təhlükəli olması barəsə, insan üçün necə təhlükəli bir varlıq olmasını xəbər verməkdir. Əgər insan şeytanın şərrindən Allaha sığınmazsa, insan üçün bu qədər təhlükəlidir. Hər bir yoldan səni xeyirlərdən məhrum etməyə çalışır. Və ikinci səbəb şeyx buyurur ki, insana xarici səbəblərdən əd-dünya və fitnəhə, dünya və onun fitnəsi. Həzə amilun xatirun ciddən fi təsiri aləl-iman bin naqsi lə siyyəmə izə əsbəhdə dünya əkbəri həmmil insan və məbləği ilmihi və alə qadri hirsihi aleyhə və rəğbətihi və iftitənihi fiyhə yəkunu təsəquluhu anət-təət və ibadə. Buyurur ki, insanın dünya fitnəsi çox təhlükəli və təsirlidir insanın imanın zəifləməsi üçün. Xüsusən də əgər
dünya insanın ən böyük istəyi olarsa, yəni insan dünyanı əldə etmək üçün çoxlu can atarsa və onun elmini, yəni onun üçün istifadə edərsə, bütün hirsin, qüdrətin, hərisliyin ona görə göstərərsə, yakun təsəqqülü təati və ibadə, o zaman deyir, insan itaətlərdə və ibadətlərdə ağırlıq tapar. Ağırlaşar, ibadətləri və itaətləri yerinə yetirməyə ağır gələr ona, çətinləşər onun üçün, mümkünsüz olar. Çünki dünya fitnəsi, dünyanın dərdi, səri, dünyaya hərisliyi, bildiyi hər bir şey dünyada istifadə etməsi, dünyası üçün istifadə etməsi artıq onu itaətdən, ibadətdən zəiflədilmişdir. İmanı zəiflədmişdir, itaətin azaltmışdır, ibadətin azaltmışdır. Buyurur ki, Şeyx, Allah Subhanahu və Teala qad hazırana minəl iftitani bihə əşəddə təhzir qalə Teala. Və buyurur ki, Allah Subhanahu Teala bizləri dünya fitnəsindən çox dəhşətli dərəcədə təhzir etmişdir. Şiddətli şəkildə bizləri təhzir etmişdir ki, dünya fitnəsinə uymayaq. Necə ki, Allah Subhanahu Teala buyurur, İ'ləmu ennəməl həyətid dünya lə'ibun və ləhvun və zinətun və təfəxurun beynəkum və təkəsurun fil əmvali vəl əvləd. كمثل غيث أعجب الكفار نباته ثم يهيج فتراه مصفرا ثم يكون حطاما وفي الآخرة عذاب شديد ومغفرة من الله ورضوان وما الحياة الدنيا إلا متاع الغرور. Buyurur ki, Allah Subhanahu taala, bilin ki, həqiqətən dünya bədənlərin oynamağı, qəlblərin isə tamah saldığı bir şeydir. Və bərbəzəldən ibarətdir və insanların bir-birlərində o əldə etdiklərindən, dünya nimətləri barədə bir-birlərinin yanında fərəhlənməyindən başqa bir şey deyil. Çoxlu evladı olan, çoxlu maşını olan və çoxlu miniyi olan, çoxlu mülkü olan başqalarının yanında fərəhlənir. Və bunun misalının Allah Subhanahu deyir ki, məsələn, matar acaba zurra nəbətu. Onun da misalı o yağışın misalı kimidir. Onu, yəni əkinçilər onu gördükdə çox sevinirlər. Və hətta o yağış indikdən sonra artıq o nədir? Həmin bitki yerləri, daha doğrusu tarlalar düzərir, yaşıllaşır və sonra isə həmin tarlalar artıq quruyur. Əvvəl yaşıllığından sonra isə qurumağa başlayır. Və axirətdə isə Allah Subhanahu taala buyurur ki, fil əxirət əzəb, həmin şəxslər dünyaya bağlı olan kafirlərin isə axirətdə şiddətli bir əzab gözləyir. Möminlərə gəldikdə Allah Subhanahu taala onları bağışlayacaq və onlar üçün Allahdan bir razılıq həyat vardır. Əməl həyatı dünya illə mətə'üz. Allah Subhanahu buyurur, həqiqətən dünya həyatı keçici bir həzdən ibarət, keçici bir ləzzətdən ibarətdir. Və buyurur ki, Allah Subhanahu ayənin axırında əsərun məta'i zəilun alə nəimə. Təfsirə buyurur ki, həqiqətən insan keçici bir şeyə görə əbədi həyatı dəyişməməlidir. Kim dəyişərsə keçici bir şeyə görə, keçici bir dünya həyatına görə axirətini məhv edərsə, doğrudan da o bədbəxtçilik içərisindədir. Və şimdi bu barədə ayətlər çoxdur. Və innə mimmə yu'inul abdə alə idrakil həqiqəti dünya və zuhdu fiyhə və tələbə mə indəllahi və daril əxirə əmran. Və buyurur ki, Şeyx, insana kömək edən dünyanın həqiqətin və dünyada zahidliyi tam yiyənlə biləcək, kömək edəcək amillərdən biri də bilməsidir ki, Allah qatında olanları və axirət diyarını tələb etməsi ilə baş verir. İnsan Allah dərgahında olanları və axirət diyarın tələb etdikcə, ona can atdıqca insan dünyanın həqiqətini başa düşür və bilir ki, dünya həqiqətən lazımsız bir şeydir və dünyada zahidləşir. Şeyx buyurur ki, bu da iki səbəb var, iki əmrdir. Əl-əvvəl nəzru fi dünya və sürətihə, zəvalihə və fənanihə və idm məhələlihə
وأن العبد سيفارقه إما عن قريب أو بعيد. Birinci insan nəzər salmalıdır ki, həqiqətən dünya tez keçir, çox sürətlə keçir və çox fani şəkildə, yəni tez bir anda fani olur. Və qul bilməlidir ki, həqiqətən o dünya bu dünyadan ayrılacaq. Geci-tezi bu dünyadan ayrılacağın qul gözün qabağında etməlidir daim. Gözün önündə olmalıdır ki, nə qədər bu dünyada naz nemət varsa, nə qədər naz nemət içərisindədirsə, bilsin ki, bunlar hamısı tez bir anda keçici bir şeylərdir. Geci-tezi onlardan ayrılacaq. Və buyurur ki, vəssəni nazır fil əxirə. İnsan ikincisi axirətə baxmasıdır. Axirətə nəzər salmasıdır. Və ennəhə ətiyətun əmmə qarib. Həqiqətən bilməlidir ki, o çox yaxındadır. Axirət həqiqətən çox yaxındadır. Və ennəhə dərul qarar. Həqiqətən qərar diyarı oradır. Əbədi həyat oradır. Və ennəhə xayrun və əbqa. Həqiqətən o xeyirli və qalandır. Fəidə təəmməl əbdə fi misli həzə intəfə azam intəfə. Deyir, qul bunları təfəkkür etdikdə, dünyanın keçici, tez keçməsinə baxdıqda, axirətin öndə olmasına baxdıqda, qərar diyarı olmasına baxdıqda, əbədi həyat olmasına baxdıqda, qul bunları deyir ki, şeyx, fəizə təəmməl əbdə fi misli həzə intəfə azam intəfə. Şeyx deyir, bunları gözün qabağına gətirir, qul gözünün qabağına gətirdikdə, təfəkkür etdikdə, düşündükdə, ondan çox böyük şəkildə, faydalı şəkildə faydalanır. Və həmçinin şeyx üçüncü səbəb pis dostları misal çəkir. Qurana əs-su. Pis dostlar. Qad sahhani Nəbi sallallahu əleyhi və səlləm təhziri min qarin-əs-su və xalitil fəsad. Peyğəmbər sallallahu əleyhi və səlləm Peyğəmbər sallallahu səhi gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm pis dostdan və fəsadlı yoldaşdan çəkindirmişdir. Və buyurmuş ki, "Ər-raculu alə dini xalilihi." Kişi öz dostunun dinindədir. "Fəlyanzur əhadakum mən yuxali." Və sizlərdən biri kimlə yoldaşlıq, dostluq etdiyinə baxsın. وَلِهَذَا يَنْبَغِي عَلَى الْمُؤْمِنِ أَلَّا يُصَاحِبَ إِلَّا مَنْ تَعُودُ مِنْ صُحْبَتِهِ عَلَيْهِ بِالْخَيْرِ وَالنَّفْعِ فِي دِينِهِ وَأَنْ يَحْذَرَ مِنْ مُخَالَطَةِ كُلِّ أَحَدٍ. Və beləcə mömin yoldaşlıq etdikdə, dostluq etdikdə o şəxslərlə dostluq etməlidir ki, möminə vacib olan o şəxslərlə dostluq etməlidir ki, onun söhbətindən, onunla oturub durmasından ona xeyir gələcək. Dünyasına və yaxud da dininə xeyir gələcək. Və həmçinin mömin çox oturub durmaqdan çəkinməlidir. Hər kəslə oturub durmaqdan çəkinməlidir. Yaqulu Fudayl ibn İyad rahmeullah. Fudayl ibn İyad rahmeullah deyir ki, "Leysə lil mu'minin an yaqada ma'a kulli man şa." Möminə yaraşmaz ki, möminə yaraşan bir hərəkət deyil ki, hər kəslə, hər istədiyinin otursun dursun. Və həmçinin Süfyan rahimehullah buyurur ki, "Leysə əbləğu fi fəsad rəculun və salahihi min sahibihi." Şeyx buyurur ki, İmam Süfyan rahimehullah buyurur ki, möminə ən çox təsir edəcək ki, dostunun oturub durduğu adamın fəsadlı və yaxud da salahlı olmasıdır. Yəni dostu islah olan şəxslərdən olarsa, salih kimsələrdən olursa, ən çox ona təsir edəcək. Və yaxud da fəsadlı şəxs olarsa, yenə də ondan çox fəsadlı yəni təsirlənəcək. İnsanın yəni ən çox təsirləndiyi şəxs dostudur. Ya ondan xeyir təsirlənəcək, ya da ondan şər təsirlənəcək. Və həmçinin şeyx buyurur ki, "Və kana yaqul Abdullah ibn Məsud." Abdullah ibn Məsud radiyallahu anhu deyərdi: "Yətabur nəsə bi əxdanihim və innəl mar la yuxadinu illə mən yucibu." Və sahabə radiyallahu anh buyurur ki, həqiqətən insanları dostları ilə dəyərləndirin. Yəni, oturub durduğu adamlarla, daim sirriləri bir yerdə olan, gəzməkləri bir yerdə olan adamlarla oturun, dəyərləndirin. Çünki onlar, insan yalnız deyir,
xoşladığı ilə, təəccübləndiyi ilə, yəni xoşuna gəldiyi ilə oturub durur. Və şeyx buyurur ki, fəxaltatul fusaq və əhlüs-su min azam əsbəbin naqsil iman və da'fihi. Şeyx buyurur, fasiqlərlə oturub durmaq, pis kimsələrlə oturub durmaq imanı zəiflədən, naqisləşdirən ən böyük səbəblərdəndir. Və buyurur ki, bəl və rubbəmə idməhəlləlihi və tələşih və hətta deyir onu tamamilə yoxa çıxmasına gətirib çıxardır. İnsanın pis insanlarla oturub durması, fasiqlərlə oturub durması hətta imanı zəiflədir. Ondan da pis halda da aparır, insanın imanını yoxa çıxardır. Və zəlikə bəsəbə həlihi həulə fissu bihəsəbi xaltətihi ləhum. Və bu da onun onlarla çox oturub durmaq halından baş verir. Yəni onlar nə qədər çox oturub durarsa, nə qədər onlara çox qarışarsa, o qədər insanın imanı zəifləyər və yoxa çıxar. Və mimmə istəcəddə fi zəməninə. Və bu dövrümüzdə təzələnən şeylərdən biri də və huvə dəxil hökmü sahib bəl əmruhu əşəd. O da dost hökmündədir. Bəl onun daha da şiddətlidir. Dostdan belə daha çəkici, daha çox təsir edicidir. El-culusu ilə qanavatil fadaiyyə vəl-məvaqi'i munhərifə fi şəbəkətil ənkabutiyyə. Və buyurur ki, o da televiziya vasitələrinin önündə əyləşmək və internet şəbəkələrindən, yəni sosial şəbəkələrdən və saytlardan istifadə etməkdir. Heytü təməkkənə a'də'id-din min xilali həzəl məcəl duxul ilə məsakin vəl-buyut yəhmilunə fitənəhum və səmuməhum və yənşurunə rəzailəhum və haqarətəhum və fucurəhum və kənu sabiqan yəcizunə an-vusul ilə əfqar-ı şəbəb və uqulun nəşiyə. Deyir, bu İslam düşmənləri də bu kanallar vasitəsilə, internet vasitəsilə və sosial şəbəkələr vasitəsilə artıq müsəlmanların evlərinə daxil olmuşdur. Öz fitnələrin və zəhərlərin və rəzillərin və alçalıqlarının və pozğun işlərin artıq müsəlmanların evlərinə belə daxil etmişdilər. Və bu keçmişdə də bunu müsəlman topluma, müsəlman cavana, fikirlərinə və təzə həyat sürən, təzə həyata başlayanlar üçün mümkünsüz bir şeydir. Yəni təsir edə bilmirdilər. Lakin bu vasitələr çıxdıqdan sonra İslam düşmənləri daha rahat oldu. İslam cavanların belə deyək, hədəf alması. Və innə minəl musifi haqqan ən əsbəhə fi əbnəl muslim və bənətihim mən yəcz əməmə həzəyi şəşət مدمرات ساعات طوال يصغي إليهم بسمعه وينظر إليهم بعينه ويقبل ما على ما يعرضونه بقلبه وما مر الأيام تتسلى أفكار الخبيثة. Şeyx buyurur ki, çox təəssüf edici hallardan biri də odur ki, müsəlman evladları, müsəlman oğlanları və qızları bu ekranların qarşısında saatlarla oturur və onlara qulaq yetirir və nəzər salır gözləri ilə və orada olanları qəbul edirlər. Qəlbləri ilə orada olanları qəbul edirlər. Və günlər keçdikcə də bu pis fikirlər artıq onların təsəlli verir. Və tətəamməqu mübədi həddəmə və tuğzi və beləcə də dağıdıcı, xaraba qoyulacağı fikirlər və ağılları və fikirləri artıq əldə edirlər. Bu etəzədül şər və fəsad, beləcə də şərlər və fəsadlar artır. Yəni müsəlmanlar birbaşa onlar müharibə apara bilməsələr də fikir müharibəsi ilə cavanların, axılların və fikirlərin əldən almış olurlar. Və bunun da günbəgün şəri fəsadı çox olmaqdadır. Necə ki, müsəlman cəmiyyətlərində də bu görsənir. Və şeyx buyurur ki, əl-vacib alə muslimi ən yasuna nəfsəhu və beytəhu an məamilil hədmi və taraiqi şər. Və şeyx buyurur ki, müsəlmana vacib odur ki, özünü və nəfsini və evini bu həlak edici, dağıdıcı şərlərdən qorusun. Fəl-əmru fi gayətil xatura. Həqiqətən deyir bu iş, yəni bu əməllər, müsəlman evlərində bunların olması çox deyir təhlükəli bir işdir. Vəl-hafizu huvallah, hifz edən Allahdır. Və mən yəhtəsim billah fəqad hudiyə ilə sırat-ı müstəqim. Kim Allahdan yapışarsa, Allah onu
doğru yola, müstəqim yola hidayət edər. Və buyurur ki, şeyx axırda dua edir: Allahümme aslih lana dinənəl-ləzi huve ismatu əmrinə. Allahım bizim dinimizi bizim üçün islah et. Halbuki o bizim ən böyük qayəmizdir, əmrimizdir. Və aslih lana dunyanə əlləti fiyhə məaşinə. Və həmçinin dünyamızı, yaşayışımız olan dünyamızı biz üçün islah et. Və aslih lana axirətən əlləti fiyhə məadunə. Və həmçinin qayıdış yerimiz olan, dönüş yerimiz olan axirətimizi bizim üçün islah et, düzəlt. Vəcil həyətən ziyadətən lənə fi kulli xeyr. Dünya həyatı bizim üçün ancaq xeyirləri artırmaq üçün etkilən. Vəl mevtə rahətən lənə fi min kulli şər. Və ölümü də biz üçün bütün şərlərdən qurtuluş etkinən, rahatçılıq etkinən. Və əsəlullaha təbarək və teala in yuqviyə imanənə və yəzidəhu və in yücəddidə imanə fi qulubinə və ən yəcalənə hudətil muhtədin. Və sallallahu alə nəbiyyə Muhammed və alə alihi və sahbihi və səlləm. Və şeyx buyurur ki, Allahdan diləyirəm ki, Allah bizim imanımızı gücləndirsin və artırsın və imanımızı təzələsin, qəlbimizdə olan imanlarımızı təzələsin və bizi hidayətkarlardan etsin. Və sonda da Peyğəmbər s.ə.və salavat gətirir və buyurur ki, Allahım, Peyğəmbərimiz Muhammed s.ə.və və əlinə və onun əshablarına salam və salavat etkinə. Şeyx burada risaləni tamamlayır. Biz də Allahdan deyirik ki, Allah s.ə.və şeyximizə bərəkət versin. Allah şeyximizi bütün xeyirlərə müvəffəq eləsin və bizi də onun elmindən yararlanmağa, faydalanmağa müvəffəq etsin. Və beləcə bu kitabın elhamdülillah oxuduq. Allah müvəffəq elədi, bu kitabı axıra çatdırdıq. Allahdan diləyirəm ki, Allah s.ə.və bizlər üçün o bizlərə olan xeyrin artırsın və bizləri bütün xeyirlərə müvəffəq eləsin. Subhanək Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və etûbu ileyk.